Əməkdar artist Nigar Şabanova uzun müddətdir səhhətində problem olan anası ilə bağlı paylaşım edib. O, yerimə çətinliyi olan anasının sağaldığını vurğulayıb. Anam artıq əsasını atdı. Bundan sonra mübarizəmiz sərbəst gəzməkdir. Bu da həkimlərin sayəsində deyə Nigar paylaşımında yazıb. Qeyd edək ki, xanəndənin anasının 2021-ci ildə səhhətində problem yaranmış, komaya düşmüşdü. Aparıcı İlkin Həsəni yenidən ata olacaq. Bu haqda onun xanımı Aysel paylaşım edib. O, hamiləlik fotosuna ailəmizə yeni Həsəni qatılacaq deyə yazıb. Qeyd edək ki, İlkin və Aysel cütlüyünün Alisa adlı bir qız övladı var.